Vətən, sən müqəddəs qalamsan mənim. Neçə sevgilərin növrağı sənsən. Yolunda can fəda edir oğullar. Onların ən şirin sorağı sənsən. Çəmənin çiçəyi fərqli, rəngarəng. Tükənməz sevgidir bülbülün səsi. Şuşa qalasında yüksəlir azan. Onun dayağıdır şəhid nəfəsi. Şəhidlər bu yurdun şərəfi, şanı. Ölməzlik, rəşadət, ömür yoludur. Şahlar tək övladı olan torpağın, özü əbədiyyət, adı uludur. Şahlar oğul idi, igid, qorxusuz. Onun andı idi, vətən yaşasın. Düşmənin səngərin yarıb keçirdi. Şuşada bayrağım zirvəyə qalxsın. O cəngavər idi öz libasında. Zamanın nəbzini çəkmişdi geri. Şahlar elə ömür yazıbdı ada. Qəhrəmanlıq rəmzi şəhiddir diri. Boylanıb yoluna baş əyri biz. Sən örnək yolusan, zəfərsən şahlar. Sevgin könüllərdə, adın dillərdə, vətəndə əbədi yaşarsan şahlar.